Sumqayıt şəhər Heydər Əliyev mərkəzində Gənc Müəllimlər Birliyinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 102 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbirdən öncə millət vəkilləri Ceyhun Məmmədov və Mehriban Vəliyeva sərgiyə baxış keçiriblər. Tədbirdə ilk olaraq Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Sonra Azərbaycan bayrağı meydana gətirilib. Tədbirin təşkilatçısı Rəna Nəcəfli hər kəsi salamladı və bugünün əsas mahiyyətindən söhbət açdı. Qeyd edim ki, tədbirimizin adı Fikirlər İşığında Ulu Öndər müəllim baxışında adlanır və bu tədbirdə məqsədimiz Ulu Öndərin fikirləri işığında müəllim obrazına yenidən baxmaq, onun müəllimə, elmə, təhsilə göstərdiyi diqqət və qayğını gənc nəsillərə ötürməkdir. Daha sonra millət vəkilləri çıxış edərək Ulu Öndərin şərəfli ömür yolundan söhbət açdılar. Dahi şəxsiyyət Ulu Öndərin işığına toplaşan hər kəs onun təhsil üçün verdiyi töhfələrdən danışdılar. Ümummilli lider Heydər Əliyevin doğum gününə həsr olunmuş Fikirlərin İşığında Ulu Öndər müəllim baxışında adlı həmrəylik forumunda fəal iştirakına görə bir çox şəxslərə sertifikatlar və təşəkkürnamələr təqdim olundu. Müəllimin missiyası heç vaxt dəyişmir. Azərbaycan təhsilində bir çox islahatlar aparılır və onun nəticəsi olaraq həmişə uğur qazanırıq. Bu tədbirdə çıxış edən az yaşların hər biri gələcəyin uğurundan və vətən sevgisindən xəbər verir. Rəna müəllimə həmişə belə geniş tədbirləri ilə seçilir. Ona görə ki, əyinlərində bu hərbi və milli geyimləri daşıyan körpələri düzgün yetişdirir. Yaşasın vətəninə layiqli vətəndaş yetişdirən müəllimlərimiz. Cəmilə Nəsir qızı, Kamil Quliyev, Bugün informasiya proqramı üçün.